Salam, kanalımıza hoş geldiniz. Nasılsınız? İyi misiniz? Bugün inşallah biz sizlerle birlikte ders çalışacağız. İrade yanımda yok çünkü o mektebe gidip ben size bir derslerimizi çalışacağız. Neyse kitaplarımızı çıkardım. İndi ise Azərbaycan'da işlətlərimiz işləyirəm. Mənim oradan verir. İndi isə gəlin. Burada bir də belə şey var. Neyse. Oldu. Tamamdır. Uşaqlar, indi isə bunu yazdıram. Bunu bitirəndən sonra isə riyaziyyat falan yazacağam. Mənim riyaziyyatım çox verib, ən birinci asan bölümdə. Bu videomuzu da izləməyənlər varsa kanalımıza keçid edib bəyənib kanalımıza abunə olub videolarımızı izləyə bilərsiniz. Çünki son 2 videomuzun like və izlənməsi çox azdır və o yüzden də biz nə oldu? Ona görə də biz 2-3 gündür ki video çəkməyi dayandırmışıq. Yəni bəyənmə sayısı az olduğu üçün demişik ki son videolara bu videonu da bəyənsəz olar. Yəni bəyənmə gəlməsə yeni video çəkməyəcəyik. Ən əsaslı qışqırtma olmayacaq. Yəni videolarımızı yetəri qədər 53 nəfərsiz abunəlikdir, amma bəyənmə sayısı o deyil. Yəni ona görə zəhmət olmasa kanalımıza dəstək olun. Hə də, yəni 53-54 Burada nəfər. nə olacaq? Mən başa saldım. Burada gələ uşaqlar da baxanlar varsa, burada deyir ki, altından xətt çəkilmiş sözləri uyğun əvəzliklərlə əvəz edib cümlələri köçürün. Məsələn, uşaqlar burada verib hər adam gözəl rəqs edə bilir. Bu sözlərdən biri olmalıdır və hər adam gözəl, hər adam belə rəqs edə bilmir. Gözəli yazmırıq, beləni yazırıq. Necə yazacağıq? Yəni cümləni köçürdürük. Hər adam belə rəqs edə bilmir. Onu yazırsın. Yaz. Uşaqlar, indi birazdan Ayan bunu yazsın, riyaziyyatı da kameranı açacağıq. Və Ayanın hazırlaşıb getməyi falan hamısını çəkəcəyik. Yəni günlük vlog olacaq. Belki yolda çəkək. Evet. Mən bu tərəfə yazdım. Deməli, mən yazdırdım. Dedim ki, bitirim, kamera açım. Bu tərəfə yazdım. İndi isə buranı işləyəcəyik. Belə. Azərbaycanın bu arada tutarını göstərim. Belə də Azərbaycanlı. Yazdık. İndi isə bu riyaziyyatı yazırıq. Bunu belə yazdım. Belə Sizə yazdım. sayı yazıram. Ayan sizcə səliqəli yazı yazır. İndi buranı yazacaq. Səmət olmasa bu səhifə haqqında, yəni səliqəli olub olmadığı haqqında yorumlarda yazın. Səncə səliqəlidir? Məncə qəşəngdir. Deyək keçək o birisi şeydə yazaq, kameranı açacağıq. Uşaq, indi isə mən yazdım. Belə oldu çox qəşəng. İndi isə müəllimə bir test verib. Müəllimə bir dənə test verib. Onu işləyəcək, amma sizlərə çəkə bilməyəcəm çünki telefonda da test. Yəni Amma yazı bitirəndən sonra dəftərdə göstərəcəyik. Amma sonra dəftərdə göstərəcəyik və hazırlaşıb məktəbə gedəndə hazırlaşıb falan çəkəcəyik sizlərə. Günlük vlog olacaq. Bir dəfə çəkmişdimsə çox sevmişdi. Ona görə çəkəcəm. 6-7 gün bəlkə də çəkə yerə də vlog. Amma sevilsə bu vlog. Sevirəm də yox. Nəyəcə uşaqlar? Matiguti. Uşaqlar, mən yazdım. Test vermişim mənimə. Onu da yazdım. İnsə çantamızı toplayaq. Ən birinci baxaq. 4-cü gündə. Düzdür. Bugün 4-cü gündür. Zaten yazmamışam arkadaşlar. 4-cü gün Azərbaycan dili həyat videoya getənə Azərbaycan dili var. Gəlmlər köşədə şeylərlə. Tamam, sen köçürsün, kahve yılanda açarım kameranı. Evet. Arkadaşlar, mənim günlərimi də yazdım. Göstərim. Səliqəlicəs. Nə öyle yazdım. Məncə çox qəşəng oldu. Böyle biraz tərəfim ekran belə. Evet, indi isə görürsünüz bura çox dağınıqdır. Həm buranı yazdım, həm buranı yazdım. Bugün deməli bayaqları sayıb nə vardı deyəcəm. Azərbaycan gün 4-cü gündür.
Səhv salmışam. Bugün 4-cü gündür və mən bayaqları videoda çox 5-ci gündə danışmışam. Azərbaycan dilində hərfisi musiqi var, tanış var. Bunları kitabları bura gətirib gəldim. Mən termosumuzda belə hazırladım. Mən də az su döktüm, amma yenə də ancaq qəşəngdir. Az su niyə döktüm? Birazdan da üstündə qaynar su tutacağım. Bilirsiniz ki, ilk döktüyümə görə soyacaq. Belə idisə bunu belə yıxdım. İnşallah belə sağ olun. Qeyrədə falan hazırlaşanlar belə gəlsin. Baxın bu komputer hələ ki gözləyir. Böyle bir şal var, geniş üstüne kamera arkası. Böyle bir köye geçeceğim. İşte birazdan forma gelecek. Böyle macıgıcı. İşte birlikte kitaplarımı falan yazacağız. Yani başlayalım. İşte buna başlayalım. Böyle. Burada ben yazdım kitaplarını. Arkadaşlar yazdım çünkü böyle gördüğüm gibi çok derslerim var. Çok derslerim olduğuna göre de çok uzun oldu. Yani mesela bir defa çektim diyorum ki 6-7 dəqiqəlik onu birləşdirsək mesela biri 7 dəqiqəlik, biri 6 dəqiqəlik yerləşdirsəm neçə olacaq deyə şey mesela çox dəqiq olur. Mesela YouTube 15 dəqiqəlik şey deyir. Bir açıqlama verib sizlərə. YouTube 15 dəqiqəlik yox, hayır 12 dəqiqəlik qəbul eləyir videolar. Ona görə bizdəki az çəkirik. Ona görə ki bu şeydə çəkmədim arkadaşlar. Buradakı gördüyünüz çatıyla çəkə bilmədim. Çünki kəsiklikdə, yəni YouTube-daki şey döyənlərdə bu arada arkadaşlar, döyənlərdəki bizə spam verdikdə Allahsa bilərsiniz. Niyə spam verdi? Çünki məni bacım üzümü tək göstərdi mən birinci. Sonra İran'ı üzüm göstərəcəkdi. O sözlərdən aslında küsüb. Niye? Çünkü o dönemler bizim təzə videomuzda demiştik ki kim istəyirsə mənim üzümü görmək desin ki, yazsın ki göstərdi üzümü, göstərdi üzümü belə inatçı keçi gibi yazdı. Ama heç kim yazmadı. Ona göre o da çekti. Bilirəm, uzun eləmirəm. Evet, çantamızı yıkaq gəldim. Arkadaşlar çantamızı yıkmıştım, çok ağırdı. Suları doldurdu. Burada beləncikdə kitap koyan var. İş dəftərlərim var. Qalem var, dəftərlərim var. Belə şeyler var. Bit. Sonra isə burada da kitaplarım var ve günlerilerim var. Yılmağı çekmedim çünkü sıkılmam. Evet, bu arada koyalım burada. Böyle şeyler. O da size düşmüştü ve biz de uzun videolar çekiyoruz. Biz canlı da böyle post paylaşmıştık ki 00'da 20:00'da canlı atacağız. Açıq bəziləri qoşuldu və səbəbləri çəkib mələyə qoşuldu, bəziləri qoşuldu və orada qoşuldular. Mən dedim yanlış nədən 3 nəfər qoşuldu. Bacım dedi ki 3 nəfər qoşulsun, mən üzümü göstərəcəm olsun da İranə yəni. Yüzümü göstərəcəm olsun da dedi. Amma isə az adam qoşuldu və bizə odur görür spam verdi. Ondan görə ərzində biz canlı ata bilməyəcəyik. Ona görə çox istəyirsiniz canlılar yorumlarda. Sizə oldu da canlı atırsa. Biləm ki, məktəbə edəcəm, hamısı deyəcək ki, oldu. Ələr dedi ki, canlı atmadın. Küsədən sonra mən eləyərsiniz. Amma isə küsmür, həqiqətən küsmür. Bacım da bu arada sizə küsmür. Amma yenə də yorumlarda yazın ki, iradəli olar üzümü göstər. Belə bir şeyler yazın ki, o da üzü göstərsin. Evet, birazdan məktəbə falan gedəcəm. Paltarı geyinməyimi falan çəkəcəm. Evet arkadaşlar, hələlik sağ olun, sağda kalın. Ana hazıram. Birazdan çıxacağım evdən. Evet, belə. Başlarınızı tutmasın, belə yıxdım. Ayan. Yolda uşaqlar Ayan gedir, az qalıb çatacaq birazdan məktəbə. Rəqs eləyir yolda. Yeri ay bala. Dəli hərəkətlər eləmə. Yol budur uşaqlar, bu yolda. Çoxunuzu tanıyırsınız da.
Qaçma, yıxıldın. Bu yoldan gedirik. Məktəbə çatay açacağım kameranı. Yeri, yeri. Hay, qabaqda it var, moğaya tol. Arkadaşlar İlayda'nın olduğu hakkında gördüğüm. Gəl bu yana, otluğa girmə. Bugün vlog oldu. Ben onların başlıklı kaldı. Ben dostum vardı. O vlog istemiş. Onu yarın vlog çektik. Herkese afiyetliğine vlog geldi. Tamam. Uşaqlar az qalıb, məktəbə çatırıq. Ayan. İnşallah da ben geldim mektebe. Gelen mektebe görüşürüz. Sağ olun.